Salam değerli şagirdler, bugünkü videomuzda düz xətli bərabər sürətli və dəyişən sürətli hərəkətə aid test tapşırıqlarının izahiyyələri tanış olacaqsınız. Cismin sürəti ilə zaman hasilinə bərabər olan fiziki kəmiyyətə nə deyilir? Yol deyilir. Yol zaman vurusunun sürətinin hasilinə bərabərdir. Cismin digər cisimlə nəzərən zaman keçirə vəziyyətinin dəyişməsi mexaniki hərəkət adlanır. Bərabər sürətli hərəkətdə cismin getdiyi yolun zamanı hansı qrafiki verilmişdir? Cismin sürətini hesablayın. Düz xətli bərabər sürətli hərəkətdə sürət V bərabərdir S böl T, yəni yol bölünsün zaman düsturu ilə hesablanır. 20 bölünsün 4 bərabərdir 5 metr bölünsün saniyə. Bərabər sürətli hərəkət edən cismin sürətinin zamanı hansı qrafiki verilmişdir? Cismin 20 saniyədə getdiyi yolu hesablayın. Sürət zaman qrafikində, qrafik ilə zaman oxu arasındakı fiqurun sahəsi cismin getdiyi yola bərabərdir. S bərabərdir 40 vurulsun 20 bərabərdir 800 metr. 800 metr 0,8 kilometrə bərabərdir. 5-ci sual. Bərabər sürətli hərəkətdə gedilən yolun zamanı hansı qrafik hansıdır? Bərabər sürətli hərəkətdə gedilən yol S bərabər VT düsturu ilə hesablanır. Sürət sabit olduğundan S T-dən düz asılı olur. Yəni zaman artdıqca gedilən yol da artır. 6-cı sual. Bərabər sürətli hərəkətdə sürətin zamanı hansı qrafiki hansıdır? Bərabər sürətli hərəkətdə sürətin qiymət və istiqaməti zaman keçdikcə sabit qalır, dəyişmir. 7-ci sual. Sürətin zamanı hansı qrafikinə əsasən 2 saniyədə cismin getdiyi yolu tapın. 2 saniyədə cismin getdiyi yolu tapmaq üçün sürəti zamana vururuq. Yəni düzbucaqlının sahəsini tapırıq. S bərabərdir 10 vurulsun 2 bərabərdir 20 metr. Doğru cavab C variantı. Bəzi suallar burada təkrarlanır. 3-cü sualda da sürəti soruşurlar. V bərabər S böl T düsturundan tapırıq. 10 bölünsün 2 bərabərdir 5-ə. Doğru cavab D variantı. 9-cu sualda 3 saniyədə gedilən yolu soruşur. Yenə bərabər sürətli hərəkətdə gedilən yol sürətlə zaman hasilinə bərabərdir və ya şəkildə gördüyünüz işləkləmiş düzbucaqlının sahəsinə bərabərdir. S bərabərdir 10 vurulsun 3 bərabərdir 30 metr. Doğru cavab B variantı. Sürətin zaman hansı qrafikinə əsasən 5 saniyə sonra cismin sürətini tapın. Şagirdlər çox vaxt burada gedilən yolu tapırlar. Düz xətli bərabər sürətli hərəkətdə sürət dəyişmir. Yəni 1 saniyə sonra sürət 5-dir, 2 saniyə sonra da sürət 5-dir, 3 saniyə, 4 saniyə, 5 saniyə sonra sürət 5 olaraq qalır. Çünki sürətin qiymət və istiqaməti zaman keçdikcə dəyişmir. 11-ci sual. Sürətin zaman hansı qrafikinə əsasən müşahidəyə başlayandan 2 saniyə sonra cismin sürətini tapın. Düz xətli bərabər sürətli hərəkətdə sürət zaman keçdikcə qiymət və istiqamətcə sabit qalır, dəyişmir. Doğru cavab C variantı 2. Sürətin zaman hansı qrafikinə əsasən müşahidə başlanan 2 saniyə sonra yenə də cismin sürətini soruşurlar. Bu cismin sürəti 15-dir və gördüyünüz kimi zaman keçdikcə sabit qalır. Qrafik zaman oxuna paralel düz xəttdir. Doğru cavab D variantı. 13-cü sual. 2004 saniyə neçə dəqiqədir? Bilirik ki, 60 saniyə 1 dəqiqədirsə, 2400 saniyə isə x dəqiqə deyək, 2460-a bölürük, 40 dəqiqə olar. 1,5 saat neçə dəqiqədir? Deməli, 1 saat 60 dəqiqədirsə, 60 dəqiqə, 1,5 saat da bundan 1,5 dəfə çox olmalıdır, yəni x deyək buna. 60-ı 1,5-ə vursaq, 90 dəqiqə olar. Doğru cavab A variantı. 15-ci sualda sürət kilometr saatla verilib, metr saniyə çevirmək lazımdır. Deməli, 1 kilometr böl saat 1000 metr bölünsün 3600 saniyədir. Bunu bir dəfə göstərəcək. Deməli, bunları da ixtisar eləsək, 1 bölünsün 3,6 metr böl saniyə edir. Nə? 1 kilometr bölünsün saat. Bizə isə 90 km saat verilib, deməli 90-ı bölərik 3,6-ya. Bu da edir neçə? Deməli 25. 25 metr bölünsün saniyə. 54 km saat neçə metr bölünsün saniyədir soruşulur.
Deməli 54-ü də 3.6-ya böləcəyik. Bu da edər 15 metr bölünsün saniyə. Doğru cavab A variantı. 18 kilometre saatten metre saniye keçməliyik. Kilometre saatten metre saniye keçmək üçün verilən ədədi 3.6-ya bölürük. Bu da edər 5 metr bölünsün saniyə. Doğru cavab D variantı. Düz xətli bərabər sürətli hərəkət zamanı hansı ifadə doğrudur soruşur. Demişdik ki, düz xətli bərabər sürətli hərəkətə sürətin qiymət və istiqaməti sabit qalır. 19. İki maddi nöqtənin koordinatının zamanı hansı qrafikdə verilmişdir? Üçüncü saniyənin sonunda maddi nöqtə arasındakı məsafəni soruşur. Qrafikdən görürük ki, 3 saniyə sonra hər iki cismin koordinatı bir-birinə bərabərləşib, yəni qrafiklər kəsişir. Cisimlərin koordinatları eynidirsə, onlar arasındakı məsafə sıfıra bərabər olur. 20-ci sualda da eyni tipdir. 4-cü saniyənin sonunda cisimlər arasındakı məsafəni soruşur. Hər iki cisim koordinatı 20 olan nöqtədədir. Onların arasındakı məsafə 20 çıxılsın. 20 bərabərdir 0. Doğru cavab C variantı. 21-ci sualda hesablama başlayan andan deyir ki, hansı zaman anlarında cisimlər görüşmüşdür. Cisimlər görüşürsə və onların koordinat tənlikləri verilibsə, qrafiklərin kəsişdiyi nöqtələrdə cisimlər görüşür. Yəni 1-ci və 4-cü saniyə anlarında bu cisimlər görüşürlər. Analoji olaraq 22-ci sualda da cisimlərin hansı anda görüşdüyünü soruşurlar. Qrafiklər kəsişən nöqtədə bu iki cisim görüşür. Yəni 1-ci və 5-ci saniyə anlarında cisimlər görüşürlər. Düz xətli bərabər sürətli hərəkətdə cismin sürətinin proyeksiyası hansı ifadəyə təyin olunur? X0 başlanğıc koordinat, X son koordinat və 0x başlanğıc sürətin AX tərcinin proyeksiyası T isə zamandır. Düz xətli bərabər sürətli hərəkətdə tərcil yoxdur. Tərcinin olduğu variantlar onsuz da səhv olacaq. Sürətin proyeksiyasını tapmaq üçün Y dəyişməyinin proyeksiyasını zamana bölürük. Cismin Y dəyişməsini tapmaq üçün isə onun son koordinatından başlanğıc koordinatına çıxmaq lazımdır. Sürəti tapmaq üçün koordinat dəyişməsinin, deməli, bu dəyişməyə sərf olunan zamana nisbətinə bölmək lazımdır. Düz xətli bərabər sürətli hərəkətdə sürət hansı ifadə təyin olunur və bərabərdir S bölü T olduğundan doğru cavab B variantı olar. 25-ci sual. Düz xətli bərabər sürətli hərəkətdə cismin sürətinin modulu, yəni ədədi qiyməti hansı ifadə təyin olunur? Sürət gedilən yol bölünsün zaman. Düsturu ilə təyin olunur, yəni V bərabərdir S bölü T. Düz xətli bərabər sürətli hərəkətdə cismin hərəkət müddəti nəyə bərabərdir? Şagirdlər burada belə bir üçbucaq işarəsindən istifadə edə bilərsiniz. S aşağıda V, T. Düz xətli bərabər sürətli hərəkət. S-i soruşursa V, T hasilini tapırsınız. V-ni soruşursa S bölü T, T-ni soruşurlarsa S bölü V ifadəsi ilə təyin etmək olar. Düz xətli bərabər sürətli hərəkətdə gedilən yolu soruşur. Düz xətli bərabər sürətli hərəkətdə təcil yoxdur. Təcilin olduğu ifadələr çıxırıq. Deməli, S bərabərdir, VT ifadəsi ilə təyin olunur. Düz xətli bərabər sürətli hərəkətdə Y dəyişmənin proyeksiyasını soruşur. Y dəyişmənin proyeksiyası SX bərabərdir, VX vurulsun T ifadəsi ilə təyin olunur. Doğru cavab Y variantı. 29-cu sual, 1800 saniyə, santimetre bölü dəqiqəni metr saniyə çevirin. Şagirdlər burada çevirmə apararkən santimetrdən keçmək lazımdır metrə. 100 santimetri, yəni 18 vurulsun 100 kimi göstərmək olar 1800-ü. 18, burada da 100 santimin əvəzində 1 metr yazmaq olar. Dəqiqənin əvəzində də 60 saniyə yazmaq olar. 18 bölünsün 6 edər 0.3. Doğru cavab B variantı. 30-cu sual, Y dəyişmənin düzgün tərifi hansıdır? Deməli, cismin hərəkəti zamanı cızdığı xəttə trayektoriya deyilir. Trayektoriyanın başlanğıc və son nöqtəsini birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. Deməli, trayektoriyanın uzunluğuna yer dəyişmə veriblər. Bu səhvdir, yola bərabərdir. Maddi nöqtə hərəkət zamanı cızdığı xəttə yer dəyişmə deyilir. Bu da səhvdir, o trayektoriyanın tərifidir. Cismin başlanğıc vəziyyətini onun son vəziyyətlə birləşdirən düz xətt parçasına yox, istiqamətlənmiş düz xətt parçasına. Ona görə doğru cavab Y olar. Deməli, trayektoriya nədir? Trayektoriya maddi nöqtənin hərəkəti zamanı cızdığı xəttdir. Doğru cavab A variantı. Yer dəyişmənin dəyişmə yeyinliyini xarakterizə edən kəmiyyət necə adlanır?
Sürətin 3 dənə deməli tərifini vermək olar. Cismin yer dəyişməsinin bu yer dəyişməyə sərf olan zamanın nisbəti, 1 saniyədəki yer dəyişmə və ya yer dəyişmənin dəyişmə yeniliyini xarakterizə edən kəmiyyət. Doğru cavab A variantı. Düz xətli bərabər sürətlə hərəkət edən maddi nöqtənin koordinatının zamanla asılılıq tənliyi hansıdır? Deməli cisim hərəkət edirsə düz xətt boyunca deyək ki x0 koordinatından x koordinatına gəlib, nöqtəsinə gəlib, onun yer dəyişməsini tapmaq üçün yer dəyişməsinin proyeksiyasını sx bərabərdir x çıxılsın x0 ifadəsi ilə təyin etmək olar. Buradan x-i tapanda başlanğıc koordinat üstə gəl sx. Sx də vt bərabər olduğundan x0 üstə gəl vxt düsturu ilə təyin etmək olar. Doğru cavab D variantı. Ədədi qiymətcə vahid zamanda yer dəyişməyə bərabər olan kəmiyyət, yuxarıda da sürətin tərifində demişdik, 1 saniyədəki sürət dəyişməsinə, yəni yer dəyişməyə bərabər olan kəmiyyətə sürət deyilir. Düz xətli bərabər sürətli hərəkətdə gedilən yol L və yer dəyişmə modulu S arasında hansı münasibət doğrudur? Düz xətli hərəkətdə cismin getdiyi yol onun yer dəyişməsinə bərabərdir. Məsələn, cisim A nöqtəsindən B nöqtəsinə hərəkət edən zaman 5 metr yer dəyişmə edirsə, getdiyi yol da 5-ə bərabərdir. Yəni L bərabərdir S-in moduluna, o da bərabərdir deyək ki 5 metr. Bunu nümunə üçün göstərdik. Yenə yadınızda saxlayın, düz xətli hərəkətdə cisim hərəkət istiqamətini dəyişmirsə, gedilən yol yer dəyişmə moduluna bərabərdir. Əyri xətli hərəkətdə isə gedilən yol, deməli, yer dəyişmə modulundan həmişə böyük olur. Doğru cavab C variantı. Verilmiş hərəkət şəraitinə ölçülən nəzərə alınan cisim necə adlanır? Maddi nöqtə. Deməli, cismin başlanğıc vəziyyətini onun son vəziyyətlə birləşdirən istiqamətlənmiş düz xətt parçası bu şəkildə də göstərmişdik ki, burada görürsüz, A-dan B-yə gəlir, başlanğıc A-dırsa, sonu B-dirsə, başlanğıc və sonu birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. Ədədi qiymətcə vahid zamanda gedilən yol, vahid zaman, yəni 1 saniyədə gedilən yolu soruşur, V bərabər S böl T olur, T1-dirsə V S-ə bərabər olur. Və ya yer dəyişməyə bərabər olur. Deməli, nə olacaq burada? Sürətə uyğun gəlir. Doğru cavabımız. 40-cı sual. Testin əvvəllərində də bu tip sual gördük. Düz xətli bərabər sürətli hərəkətdə gedilən yol, deməli, sürət qrafiki ilə zaman oxu arasındakı fiqurun sahəsidir. S bərabərdir 12 vurulsun 10 bərabərdir 120 metr. Deməli, doğru cavab A variantı. Eyni ilə 41-ci sualda da 6 saniyədə gedilən yolu soruşur. Bu tip suallarda diqqət eləmək lazımdır. Sürəti soruşurlar, yoxsa yolu. Deməli, burada da 12 vurulsun 6 bərabərdir 72 metr. Doğru cavab Y variantı. 42-ci sualda sürəti soruşurlar V bərabərdir S böl T. Bu tip suallar çox təkrarlandı. 8 bölünsün 4 bərabərdir 2-yə. Doğru cavab A variantı. Yenə 43-cü sualda yenə sürəti soruşurlar. Bərabər sürətli hərəkətdə V bərabər S böl T. Yəni 20 bölünsün 8, bu da edər 2 tam 10'da 5. Doğru cavab A variantı. Deməli 44-cü sualda sürətin proyeksiyaların nisbətini soruşur. Görürsünüz ki, burada zaman 10 saniyədir. Deməli Vx bərabərdir Sx böl T düsturundan istifadə edə bilərsiniz. Zaman eyni olduğuna görə V1x bölünsün V2x bərabərdir. Deməli, S1x 50-dir. 50 bölünsün, S2x də 20-dir. Deməli, doğru cavab 2 tam 10'da 5 edər. Y variantı. Yenə eyni ilə, burada isə gördüyünüz kimi Y dəyişmələr eynidir. Zamanlar fərqlidir. T1, bu isə T2-dir. V1x bölünsün V2x bərabərdir T2 böl T1-ə. Deməli, T2 10, T1 5-dir. Doğru cavab 2. Birincinin sürəti daha böyükdür. 46-cı sualda cismin koordinatının zaman asılı qrafikinə əsasən sürətin proyeksiyasını hesablayın. Görürük ki, qrafik x0 bərabər 5 nöqtəsindən başlayır. 5 saniyə sonra cisim koordinatı 20 olan nöqtəyə gəlir. Sürətin proyeksiyası Vx bərabər Sx bölünsün T-dir.
SX'in əvəzinə də x 0 bölü t yaza bilərik. Yəni 20 çıxılsın 5 bölünsün 5. Doğru cavab 3 metr bölünsün saniyə olar. B variantı. 47-ci sualda da həmçinin y dəyişmənin proyeksiyasını bölürük. Deməli zamana 4-dən 16-ya gəlib 12 metr yer dəyişib. 0 saniyədən 4 saniyədə 4 saniyə vaxt sərf edib. Bölünsün 12 bölü 4 3 metr bölü saniyə. Mexaniki hərəkət zamanı aşağıdakı kəmiyyətlərdən hansı sıfıra bərabər ola bilər? Kütlə sıfır olmaz, gedilən yol sıfır ola bilməz, cisim hərəkət edirsə sürəti var, kinetik sıfır ola bilməz, gedilən yol sıfır olmadığından yola görə orta sürət də sıfır olmaz, deməli yer dəyişmə sıfır ola bilər. Nə zaman? Məsələn, cisim A nöqtəsindən hərəkətə başlayır, yenidən A nöqtəsinə qayıdır. Qapalı trayektoriyada cismin yer dəyişməsi sıfır olur. 49-cu sual. OX oxu istiqamətində hərəkət edən cisimlərin tənlikləri verilib. Eyni zaman müddətində cismin yer dəyişməsinin modulu ən böyükdür, soruşur bizdən. SX-in modulu bərabərdir. VX-in modulu vurulsun, T olacaq. Yəni, hərəkət tənliyinə baxsaq, X bərabər X0 üstə gəl VX-T düsturundan. Deməli, T-nin qarşısında olan kəmiyyətlər bizə sürəti verir. Deməli, T qabanı 1 yazılıb, sürət 1-dir. Deməli, bizə eyni müddətdə deyildiyinə görə V-si böyük olan lazımdır. A variantında sürət 1-dir, B variantında sürət 3-dür, C-də sürətin proyeksiyası 4-dür, D-də 2, Y-də 6. Burada görürük ki, ən böyük sürət olan Y variantı 6-dır. Deməli, Y dəyişmənin modulu burada daha böyük olur. Eyni zaman müddətində Y dəyişmə modulu ən kiçik deyilirsə, sürəti ən kiçik olan olmalıdır. C variantında görürük ki, T-nin qarşısında heç nə yazılmayıbsa, bu 1-dir, sürətin proyeksiyası və ya modulu 1-ə bərabərdir. Ən kiçik olacaq C variantı. Hərəkət tənliyi X bərabər 6 üstə gəlsin 3D şəklində verilmiş maddi nöqtənin 4 saniyədə yer dəyişməsini tapın. Deməli, sürətin proyeksiyası 3-dür, onda SX bərabərdir. VX vurulsun T ifadəsini tapmaq olar. 3 vurulsun zaman 4-dür. Deməli 12 metr cisim yer dəyişib. Hərəkət tənliyi X bərabər 20 üstəki 6 T şəklində olan maddi nöqtənin 2 saniyədə yer dəyişməsini tapın. Deməli bu ifadə elə SX-i verir də. 6 T-dirsə 6 vurulsun 2 bərabərdir 12 metr. Doğru cavab D variantı. Hərəkət tənliyi 8 üstə gəl 4 şəklində verilmiş maddi nöqtənin 5 saniyədəki yer dəyişməsini tapın və demişdi ki, burada 4T yer dəyişmədir, VT-dir, yəni 4 vurulsun 5 bərabərdir 20 metr. Doğru cavab B variantı. Deməli, düzxətli bərabər sürətlə hərəkət edən müxtəlif cisimlərin sürətinin zamanası qrafiklə verilmişdi. Eyni zamanda hansı cismin getdiyi yol ən kiçik olar soruşur. Deməli, eyni müddətdə gedilən yolları soruşursa, hansının sürəti ən kiçikdirsə, onun getdiyi yol ən kiçik olar. Burada fiqurların sahələri ilə də müqayisə etmək olar. Deməli, harada ən böyükdirsə, sürəti ən böyük olan olmalıdır. Deməli, doğru cavab 1 olar. Yəni, bir qrafikin altında qalan sahə ən böyükdür. Deməli, növbəti sualda, cisim düzxətli bərabər sürətlə hərəkət edir. Sürət zaman qrafikinə əsasən 10 saniyə müddətində getdiyi yol, deməli 30 saniyə müddətində getdiyi yol 10 saniyədə getdiyi yoldan nə qədər çoxdur soruşur. S1 və ya S2 deyək buna. 30. 30 saniyədə getdiyi yol 30 vurulsun 4-dür, yəni 120 metr. 10 saniyədə getdiyi, hətta bunun ayağına bu şəkildə də göstərək daha aydın olsun. Deməli 30 saniyədə getdiyi yol S30 deyək. 4 vurulsun 30 bərabərdir 120-yə. Deməli 10 saniyədə getdiyi deyilirsə 4 vurulsun 10 bərabərdir 40-a. Bunların fərqini soruşur. 120 çıxılsın 40 bərabərdir 80 metr. Doğru cavab A variantı. 57-ci sualda fərqli üsul tətbiq edə bilərik. 20 saniyədə gedilən yol, baxın, bütöv düzbucaqlığın sahəsidir. 10 saniyədə gedilən isə bu kiçik sol tərəfdəki düzbucaqlığın sahəsidir. Onların arasındakı yol fərqini soruşursa, biz kiçik düzbucaqlığın sahəsini tapmaqla da hesablaya bilərik. 10 ilə 20 ilə 10 arasındakı fərq 10, vurulsun 4. Yəni, delta S bərabərdir 4 vur 10, 40 metr.
bu üsulla da təyin etmək olar. 58-ci suala baxaq. OX oxu boyunca düz xətli hərəkət edən cismin koordinatının zamanası grafiki verilmişdir. 6 saniyədə gedilən yolu soruşur. Şagirdlər burada çox vaxtı zamanla koordinatı qarışdırırlar. Zaman oxu üzərində olan T 6 saniyə bu zamanı göstərir. Koordinat oxu üzərində olan, yəni X oxu üzərində olan nöqtə isə koordinatı göstərir. Bu o deməkdir ki, cisim X metr şəklində göstərək düz xətt üzrə hərəkət edir. Sıfırdan başlayır. Gəlir koordinatı 6 olan nöqtəyə, deməli 10 metr yol gedir. 10 metr. Sonra isə geri qayıdır. Deməli burada səhv göstərdik. Deməli üzr istəyirəm. 6 saniyədə sıfırdan 10-a gəlir. 10-a. Sonra 10-dan 0-a geri qayıdır. 10 metr gedib, 10 metr qayıdıb. Deməli, ümumi getdiyi yol 20 metr olar. 59-cu sualda da 6 saniyədə getdiyi yol soruşur. 20 metr oxun əksinə hərəkət eləyib. Yəni, yol mənfi olmaz. 20 metr gəlib, 20 metr də geri qayıdıb. Deməli, gedilən yol 40 metr olar. Cismin sürətinin proyeksiyasının zamanası qrafiki verilmişdir. Cismin koordinatının zamanası qrafikansıdır. Qrafikdən görür ki, sürət oxuna paraleldir və sürət müsbətdir. Deməli, cisim x oxu istiqamətində hərəkət edir və bərabər sürətlə hərəkət edir. Əgər x-də qrafiki paraboladırsa, bu təcili hərəkətdir. Bu variantlara çıxırıq. Deməli, x-də-dən düz asılı olmalıdır. Sürət müsbət olduğuna görə, deməli, x-də qrafiki sıfırdan başlayan düz xətt olur. 61-ci sualda iki cismin hərəkət tənliyi verilmişdir. X1 və X2. Onların nə qədər vaxtdan sonra görüşdüyünü tapmaq lazımdır. Cisimlərin görüş müddətini tapmaq üçün onların koordinatlarını bərabərləşdirmək lazımdır. Yəni 5 çıxılsın 2T bərabərdir 2T çıxılsın 5-ə. Məlumları bir tərəfə, məhsulları digər tərəfə keçirsək, mənfi 2-ni sağa keçirsək olacaq 2T üstə gəl 2T, 4T, mənfi 5-i sola keçirsək, 5 üstə gəl 5, 10. Yəni 4T 10-dursa, T bərabər olar 2 tam 10-da 5-ə. Doğru cavab A variantı. Eyni qayda ilə 62-ci sualda da tapa bilərik. Burada da 5 çıxılsın 3T bərabərdir, 4T çıxılsın 9. Məlum məhsulları keçirsək, mənfi 3-ü sağa keçirsək olacaq 7, mənfi 9-u sola 14, 7T 14-dürsə, T olacaq 2 saniyə. Doğru cavab C variantı. 63-cü sualda modulca eyni sürətlə hərəkət edən, modulca eyni sürətlə hərəkət edir, yəni sürətləri qiymətcə eynidir. İki cismin biri A nöqtəsindən B nöqtəsindən yarım çevrə üzrə gəlib, digəri isə, deməli, AB düz xətti boyunca hərəkət edib. T-lərin nisbətini soruşur. Birinə S1 deyək, getdiyi yola gördüyünüz kimi yarım çevrə üzrə hərəkət elədiyinə görə 2 PR-in yarısı olacaq, yəni PR. A-dan B-yə düz xətt boyunca gəldiyindən buna da S2 deyərik, o da 2 radiusa bərabər olar, 2R. Sürətlər eyni olduğuna görə bərabər sürətli hərəkətdə zamanla yol düz asılı olur, yəni S1 bölünsün S2. S1 PR-dir, S2 2R. R-lər ixtisar olunar, qalar pi böl 2. Doğru cavab B variantı. 64-cü sualda da eyni qayda ilə, burada isə eyni vaxta gəldikləri deyilir. Deməli, yenə V1 böl V2, S1 bölünsün, S2-yə bərabər olar. Yarım çevrə üzrə gəldiyinə görə getdiyi yol 2 PR-in yarısıdır, yəni PR. AB düz xətti boyunca gedirsə, yer dəyişməsi 2R-ə bərabərdir. Deməli, pi bölünsün 2 ifadəsi alınır. Doğru cavab B variantı. 65-ci sualda cismin getdiyi yol yer dəyişməsindən neçə dəfə çoxdur deyir. Gedilən yolu L-lə işarə edək, yer dəyişməni isə S-lə işarə etsək. Yol trayektoriyanın uzunluğudur. A-dan B-yə 5 metr, üstə gəl 6 metr. 11 metr, üstə gəl 3 metr edər, 14 metr. Yer dəyişmək isə başlanğıc və son nöqtəni birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Buna S desək, deməli S-i tapmaq üçün
AB'ni paralel olarak karşı tarafa köçürərik. Deməli, BC'ni de aşağı köçürsək, BC 6 metr idi. 6 metr. 5'i bu tarafa, sağ tarafa köçürsək, 3 ile 5'in cəmi 8. 8 ile 6 Pifagor ədədləridir, qonşu ədədlərdir. Y dəyişməni tapmaq üçün, deməli, katedilən kvadratlar cəmini tapmalıyıq. 6'ın kvadratı 36, 8'in kvadratı 64, kök altında 100'dən də çıxar 10. 10 metr. 14'ü 10'a böləndə 1,4. Doğru cavab C variantı olar. Ederbin diagramında uyğun bəndləri müəyyən edin. Vektorial kəmiyyəti yolla yer dəyişməyə müqayisəsi verdik. Onların oxşar fərqli cəhətlərini tapırıq. Vektorial olan yer dəyişmədir. BC-də vahidi metrdir və əsas vahiddir. Hər ikisində ortaq cəhət. Skalardır yol. Hərəkət trayektoriyasının uzunluğudur yol. Hərəkət zaman sıfıra bərabər olar. Demişdik ki, yol sıfır olmaz. Yer dəyişmə sıfır ola bilər. 5 sağ tərəfə. Hərəkət trayektoriyasının başlanğıc və son nöqtəsinin birləşdən istiqamətlənmiş düz xətt parçasıdır. Yer dəyişmə. Deməli, sağ tərəf yer dəyişmə 1,5,6 olmalıdır. Elə variant ancaq D-də olduğundan doğru cavab D variantı olar. 67-ci sual biraz fərqli sual tipidir. Deməli, burada cisim müstəvi üzrə hərəkət edir. Hansı qrafik bu cismin sürətinin OY-oxu üzrə proyeksiyasının zaman asılılığını ifadə edir? Cisim adım B modulca sabit sürətlə hərəkət edir. Deməli, burada əvvəlcə görürük ki, cisim Y-oxu boyunca hərəkət etmir. Hərəkət etmirsə, ora S1 deyək, bu isə S2 deyək. Yəni, bu sınıq xətti iki vektor şəklində göstərək, S1 Y bərabərdir 0 olduğuna görə, V1 Y də 0 olar. Niyə? Çünki Y-oxu boyunca hərəkət yoxdursa, deməli, sürətin proyeksiyası da 0-dır. S2 vektoru Y-oxun əksinə olduğundan S2 Y mənfi olacaq. Yəni, proyeksiyası mənfidir. V2 Y də mənfi olar. Sabit sürətlə hərəkət etdiyindən V2 Y mənfi və sabit V1 Y 0 olmalıdır. Deməli, V1 Y 0, V2 Y mənfi olan variant burada yalnız Y variantına uyğun gəlir. 68-ci sualda cismin koordinatının zaman asılı qrafiki verilmişdir. Qrafik hansı hissəsində sürətlər arasında münasibət doğrudur. Bilirik ki, XT qrafikində bucağın tangensi ədədi qiymətcə sürətin proyeksiyasına bərabərdir. Yəni, Vx bərabərdir tangens alfa. Tangens artan funksiya olduğundan, deməli, bucaq artdıqca sürətin də qiyməti artar. Bunu necə müəyyən etmək olar? Qrafiklə qırıldığı nöqtə deyək də, orada bucaqları qeyd edə bilərik zaman oxuna paralel düz xətlər çəkməklə. Bura alfa 1, alfa 2, alfa 3. Görürük ki, alfa 3 ən böyüdür, deməli, sürət ən böyük 3 nöqtəsində olar. Doğru cavab Y variantı. Eyni ilə 69-da da qırılma nöqtələrindən zaman oxuna paralel düz xətlər çəkməklə bucaqları müqayisə edərik. Alfa 1, alfa 2, alfa 3. Getdikcə bucaq azaldığından sürət azalır. Ən böyük sürət 1-dədir, sonra 2-də, sonra isə 3-də. Doğru cavab A variantı olur. 70-ci sual. Cisim ABCD trayektoriyası üzrə hərəkət edərək A nöqtəsindən D nöqtəsinə gəlir. Onun getdiyi yol yer dəyişmənin modulundan neçə dəfə çoxdur soruşur. Deməli, cisim A-dan başlayır hərəkətə, gəlir D-yə. A-dan əvvəlcə B-yə gəlir, A qədər, sonra C-dən D-yə A qədər gəlir. Deməli, getdiyi yol bərabərdir 3A-ya. Yer dəyişmə isə başlanğıc və son nöqtə arasındakı ən qısa məsafədir. A-dan D-yə ən qısa məsafə ilə kiçik A-ya bərabərdir. Yəni, S bərabərdir A. Bunların fərqi ya da neçə dəfədir. L bölünsün, S-i tapırıq. 3A bölünsün, A bərabərdir 3-ə. Deməli, doğru cavab olacaq 3 dəfə. 71-ci sualda cisim yenə ABCD trayektoriyası üzrə hərəkət edir. A-dan D-yə gəlir. A-dan D-yə gəlirsə, deməli 2A, üstə gəl A, üstə gəl 2A. Getdiyi yol. Deməli, 2A üstə gəl A, üstə gəl 2A. 5A-ya bərabərdir. Yer dəyişmə başlanğıc və son arasındakı ən qısa məsafədir. Yəni, A-ya bərabərdir. Yer dəyişmə modulu neçə dəfə çoxdur deyir?
Deməli L bölünsün S 5A bölünsün A bərabərdir 5-ə. Doğru cavab 5 olar. 72-ci sualda 3 saniyə müddətində gedilən yol yerləşmə moduna neçə dəfə çoxdur soruşur. Bu şəkildə diqqət eləmək lazımdır. Cisim koordinatı 6 olan nöqtədən hərəkətə başlayır. 2 saniyə sonra gəlir koordinatı 1 olan nöqtəyə. 6-dan 1-ə gəlirsə, deməli 5 metr yazıram. 5 metr. Sonra koordinatı 1 olan nöqtədən gəlir koordinatı 3 olan nöqtəyə. 1-dən 3-ə gəlirsə, deməli 2 metr gəlir. Gedilən yol 7 metrdir. Yer dəyişmə modulu isə başlanğıc və son arasındakı ən qısa məsafədir. Cisim A nöqtəsinin 6 nöqtəsindən başlayıb ən son gəlib 3 nöqtəsinə. 6-dan 3-ə gəlirsə yer dəyişmə modulu 6 çıx 3 bərabər olar 3 metr. Bizdən gedilən yol ilə yer dəyişmə modulunun fərqini soruşur. Yəni yol yer dəyişmədən nə qədər çoxdur? 7 çıx 3 bərabərdir 4 metr. Deməli doğru cavab 4 olar. 73-cü sualda da eyni ilə cisim koordinatı 4 olan nöqtədən hərəkətə başlayır. Ən sonda gəlir 6-ya. Gedilən yol yer dəyişmə moduluna nə qədər çoxdur deyir? L çıxılsın S-in modulu. Deməli 4-dən gəlir koordinatı 1 olan nöqtəyə. 4-dən 1-ə 3 metr. Sonra koordinatı 1 olan nöqtədən qayıdır koordinatı 6 olan nöqtəyə. Əvvəl 3 metr, sonra isə 5 metr. 3 ilə 5-in cəmi 8 metr. Yer dəyişmə necə tapılırdı? Başlanğıc və son nöqtəsi arasındakı istiqamətlənmiş düz xətt parçası. Yəni ən qısa məsafə 4-dən 6-ya gəldiyinə görə 2 metr yer dəyişib. Deməli 8 çıxılsın 2 bərabər 6 metr. Doğru cavab 6. Bugünkü videomuz bu qədər. Növbəti videoları izləyib bəyənməyi unutmayın. Sağ olun.